ibadətlərdə, xüsusən də namazda gələn riyanı necə dəf etmək olur? Namaz deyəndə, yəqin ki, sünnə namazı nəzərdə tutursan. Çünki fərzdə adətən riya az gəlir. Çünki hamı namazda olur, sənə baxılmır. Və insana əsas riya harada gəlir? Ola bilsin tək qılanda namazı, heç kəs olmayanda, özündən bəyənmək və özünü salih görmək belə bir hissiyyətlər gəlir. Onda o zaman nə edirsən? Mücadilə edirsən. Və mücadilə ilə riyanı dəf edirsən. Biri də var ki, əgər namazda sənə riya gələrsə, bax ki ilə gör cəmaatin içindəsən. Əgər cəmaatin içində sənə riya gəlirsə, çalış cəmaatin gözündən kənarda qıl ilə. Və yaxud da əgər, belə deyək, uzatasısansa namazı, gördünsə ki, kim sənə baxır deyə artıq uzatmaq istəyirsən, onda biraz qısalt ki ilə. Namazda riyanı dəf eləmək üçün birinci növbədə bilməlisən ki, riya əməli batil eləyir. Və sənə sadəcə əməldən yorğunluğun qalmasın deyə qorxmalısan. Deməli, birinci riyanı elmlə dəf eləməlisən. İkinci, riya əhlindən uzaq durmaqla, üçüncüsü də ibadətlərdə cəmaatın gözündən bacardığın şəkildə qaçmaqla. Ona görə Rasulullah s.ə.v. gələn nədir? Sünnə namazlarını harada qılardı? Evdə qılardı. Sünnə namazlarını evdə qılardı və sünnə namazlarında, ibadətlərində insanların gözündən kənarda olmaq İxlası qoruyur. Allahu aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.